Yaratdığı mənfi obrazlara görə başı bəlalar çəkən Azərbaycan SSR xalq artisti Məlik Dadaşov. 1924-cü il iyunun 7-sində Bakıda doğulub. Atası Yusif kişi Bakıda neft sənayesində Nobellərlə birgə çalışırmış. Anası isə Evdar xanım idi. Ailənin 3 oğlu vardı. Son 5-i Məli idi. Atası Şüklü Məliyin şərəfinə ona bu adı vermişdi. Bu ailədə Sovet imperiyasının sərt silləsini yemiş, atası sürgünə göndərilmişdi. Yerdə qalanlar soyadlarını belə dəyişmək məcburiyyətində qalmışdı. Atası isə çox sonralar bəraət alır, vətənə qayıdır. Ailənin böyük oğlu Salman Dadaşov aktyor olub. Onun Böyük Ürəyi filmində Oktay rolunu canlandırır. İkinci qardaş Süleyman Dadaşov, Brilliant Dadaşovanın atası riyaziyyat müəllimi idi. Məlik Dadaşov isə uşaqlıqdan incəsənətə bağlı olub. Bununla belə o orta məktəbi qurtaranda sənədini tibb universitetinə verir. Qəbul olunur, amma elə birinci kursdan hiss edir ki, yerində deyil. Onu səhnə daha çox çəkir. Amma müharibəyə getməli olur. 1943-cü ildə isə aldığı kontuziyaya görə geri qaytarılır. Uzun müddət müalicə alır. Müalicədən sonra hərbi hissələrdə musiqiçi kimi fəaliyyət göstərir. Səhnə fəaliyyətinə isə Zaqatalada yenicə açılmış teatrda başlayır. 23 yaşlı gənc aktyor Zaqatala teatrında Sofiya Hüseynova ilə tanış olur. Onunla ailə qurur. Bu izdivacdan 1946-cı ildə gələcəyin daha bir aktyoru Rafael Dadaşov dünyaya gəlir. Rafael Dadaşovun atasından incikliyinin səbəbi isə onu çox körpə yaşında tərk etməsi olur. Gənc Sofiya oğlu Rafaeli tək başına böyüdür. Tali onları ikilikdə müxtəlif teatrlara atır. Sofiya xanım Naxçıvan teatrında işləyəndə xalq artisti fəxri adı verilir. Həmin dövrdə Məlik Dadaşov çoxdan Milli Dram Teatrında çalışırdı və ikinci dəfə ailə qurmuşdu. İkinci evliliyindən isə Məlik Dadaşovun iki qızı dünyaya gəlir. Üçüncü nigahı isə dolarisli olur. Baxmayaraq ki, həyat yoldaşı Məlik Dadaşovdan 13 yaş böyük idi, aralarında böyük sevgi var idi. Bu izdivacdan da bir qızı dünyaya gəlir. Üç evlilikdən 4 uşaq. Teatrda onu sevənlər çox idi, amma düşmənləri də az deyildi. Hətta Gənc Tamaşaçılar Teatrında bir həmkarı içkisinə zəhər qatıb onu zəhərləyir. Sonradan isə bunu etiraf edir. Bundan sonra dostlaşırlar. Məlik Dadaşov 100-dən çox tamaşada, 50-dən çox filmdə rol alıb. Axırıncı aşırımda Qəmlo ilə kino tarixinə adını qızıl hərflərlə yazır. Dəli Kürdə Molla Sadıq, Koroğlu'da Bolu Bey, O Dünyadan Salamda Şeyx Nəsrullah, Ulduzlar Sömürdə General Mehmandarov, 26 Bakı Komissarında Əziz Bəyov, Fəryadda Aram Xaçaturyan Məlik Dadaşovun yaratdığı obrazlardır. Müəllimi Adil İskəndərov Axırıncı Aşırım filmindəki Kərbəlayı roluna görə ona verilən mükafatdan imtina edərək bu mükafat Məlik Dadaşova düşür. Qəmlonu yaratdığına görə deyibmiş. Bütün karyerasında iki rolu ifa etmək istəməyib. Ölülərin Şeyx Nəsrullahı və Fəryad filmindəki Xaçaturyanı. Ermənistan bu roluna görə onu az qala milli qəhrəman elan edirdi. O televiziyada çıxış edərək bu addan imtina edir. O adı heç vaxt özümə yaraşdıra bilmərəm deyir. Fəryad filminin premyerasında sırada ondan arxada oturan tamaşaçılar qulağı eşidə-eşidə Məlik Dadaşovu söyürmüş. Evə qayıdanda aktyorun qızı Gülnarə, ata çox əclaf bir obraz yaratmısan deyəndə, aktyor sən də nifrət etmisənsə atana, demək obraz yaxşı alınıb deyir. Hətta Fəryad filmindən çox sonralar belə Dadaşov Malakan bağı ilə instituta gedəndə bir qadın onu görüb, ay cəmaat, bu adam ermənidir, bağır salıbmış. Yaxınlıqdakı əsgər isə ona yaxınlaşıb aktyordan sənədlərini təqdim edib. Sonradan isə məsələyə aydınlıq gətirilib. Məlik Dadaşov 1985-ci ildə çəkildiyi Müsahibə götürən adam filmində də qalmaqalla üzləşir. Siyasi məsələlərə görə Pakistana buraxılmır. Hətta o zaman sağ olan Niyaz xan aktyoru ölümlə hədələyir. Ona görə də filmin çəkilişləri içəri şəhərdə aparılır. Adı kommersiya əməliyyatlarında əli olmaqda hallanan aktyor teatrdan uzaqlaşdırılır. Aktyor bundan çox böyük zərbə alır və işemiya keçirir. 2 ay xəstəxanada yatır. Müalicəsindən sonra Həsənağa Turabov onu yenidən Azdramaya dəvət edir. Artıq həm aktyor, həm də rejissor kimi fəaliyyət göstərir. Bir müddət sonra isə aktyor könüllü şəkildə yalnız müəllimlik fəaliyyəti ilə məşğul olub teatrdan uzaqlaşır. Səhhəti onsuz da qaydasında deyildi. Bir gün tədris teatrında tələbələri ilə Arşın Malalanını məşq edəndə təzyiq onu yıxır. Verdiyi epizodu tələbə ürəyincə göstərə bilmir. Aktyor özünü unudub qalxır ayağa çıxır səhnəyə. Həmin epizodu necə etmək lazım olduğunu göstərəndə isə müvazinətini itirib yıxılır. Gicgahı yaxınlıqdakı stolun küncünə dəyir. Onu xəstəxanaya çatdırırlar. Bundan sonra 6 gün yaşayan aktyorun dili tutulur. Eşidir, görür, amma danışa bilmir. Axırıncı gün qızından qələm dəftər istəyir. Yazır ki, məni dram teatrdan götürməsinlər. Kimlərinsə dəfninə buraxılmamağını da xahiş edir. 70 yaşında ikinci nigahdan olan qızı xərçəngdən dünyasını dəyişəndə Məlik Dadaşov mən artıq yaşaya bilməyəcəm deyibmiş. 1996-cı ildə 72 yaşında dünyasını dəyişən aktyorun dəfnində çox adam iştirak edir. Oğlu Rafael Dadaşovdan başqa. Bir də xanımı Dolores əlindəki siyahıda kimlərin adı vardısa onları dəfnə buraxmır.